Bu göl də qoca kişiyə bənzəyir. Suları qırış-qırış. Üzərində bir tısbağa üzür. Sükutun belində gedən yolçu kimi. O bilmir hara çatacaq, bilmir kimin gözündə batacaq. Amma üzür. Çünki su yol istəyir. Çünki dünya bir addım irəli getmək üçün yaranıb. Qayalar da ona baxır. Sükutla, heykəllər kimi. Göl qımıldamır. Su nəfəs alır. Amma heç kim səsini eşitmir. Su nədir ki? İz aparan, iz silən, iz uyduran. Bu göl bir ananın göz yaşı kimi, tısbağa isə çiyinlərində bir ömür aparan adam. O üzür. Sanki tələsmədən, amma harasa gedirmiş kimi. Sanki dünyanın bütün yolları onu aparacaqmış kimi. Amma heç bir yol da yoxdur əslində. Göl susur. Elə bil bir gün günəş batıb orada. Elə bil bir ilah nəfəs kəsilib. Bəlkə də bu suların altında kiminsə itib gedən arzuları var. Bir gün bu göl quruyacaq. Bir gün bu tısbağa olmayacaq. Amma nə fərqi? Yol var idi və o da üzürdü. Həyat da belədir. Bütün yollar su kimi çəkilər bir gün. İnsan üzər. Amma hara? Bunu heç kim bilmir.